أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين موضوعنا قرآن كريم الرحمن سورة وكتن دفع سورة موضوعه Allah Taala öz bəndələrinə neymətlərini soyanda behiştə, cənnətdə onlara verəcək neyməti saymışdı. Onlar söykəniblər, xalçaların üstündə əyləşiblər və onlara 2 bağ verilib. 2 bağdan əlavə 2 çay verilib. Meyvələr özləri bir-birinin üstündə, hər fəslin növbəsi var və ondan sonra bir daha xatırladırdı ki, əlavə də xururlar. Cənnətdə olan xanımlar ki, o xanımların da sifəti budur ki, o xanımlar dətiyən ondan qabaq nə cin, nə ins, heçcəs onlara toxunmub və onların gözü ancaq ərindədir. Xülasə başqa kişiyə gözü heç vaxt qaçırmır. Başqa kişini gözü ilə heç vaxt seçmir. Ancaq ancaq bütün məhəbbəti, bütün əlaqəsi öz həyat yoldaşınadır. İndi Allah təala bunu deyəndən sonra bu günləri yeni bir mövzunu deyir. Yəni biz ki, behişdə ona bu nemətləri verəcük, işdir günüsü tərifləsin. Niyə verəcük? Yaxşılığın əvəzi Yaxşılıq. yaxşılıqdır. Ehsanda ehsan yanları məşhur futbolistlər də, hə, yaxşı gol vuranlar bu ayəni yaxşı bələddilər. Hər cəzaül ehsane illa al-ihsan. Bu Ar-Rahman surəsindədir. Bugünkü mövzumuz hələ budur. Bismillahir-Rahmanir-Rahim. Hal jazaa'ul ihsani illa al-ihsan. Fabi ayi ala'i rabbikuma tukziban? Aya, məcər yaxşılığın əvəzi yaxşılıqdan qeyr bir şeydir? Rəbbinizin hansı nemətini təqsib edirsiniz? Allama Tabatabai də gözəl burada açıqlama verir. Allah Taala bişdir o səbəbindir çünki niyə iki tərəf bağ veriləcək buna? Behişdə niyə iki behişdi var bunun? Niyə? İki çay verilir. Niyə buna belə nemətlər verilir? Biz zəhmətin dəyərləndiririk. Çəkiliyi o, çətinlikləri hamısının əvəzinə ona qaytarırıq. Amma qaytarmağımız da budur, yaxşılıq. Yaxşılıq əvəzindədir. O yaxşı şükürdü və amma mən xəfa məqamə rabbihî Allahdan qorxa. Allahdan qorxub dünyada olan dedi o Züleyxalara yox deyib, əvəzində bizdə olaraq Züleyxadan da gözəl hurilər verdik. Züleyxa başkasının arvadı o ola, ola, gözü kimdə idi? Yusifdə Müsif. idi. Amma biz ona elə bir orda hurilər verdik ki, gözü ancaq ərindədir. İkinci mövzu budur ki, bu ayədən və Quran-Kərimin başqa ayələrdən bu elədir ki, yaxşılığın əvəsi yaxşılıqdır. Amma Allahın verdiyi yaxşılıq budur ki, yaxşılıq artıqlaması ilə ola. İndi də hədisi deyəcük. Əgər o 50 vermişisə, biz də ona 50 verərik də yox. Allahın üsulu, Allahın sünnəti, yəni qoyduğu yol budur. O əgər bir yaxşılıq elibsə, biz ona 10 on verərik. Quranda ayətə: "Mən caəbil hasenətə". Hər kəs bir yaxşılıq elərsə, biz ona 10 on verərik. Bir pisə ədalət pozulmasın deyə Adalet pozulmasın deyə bir pisə bir pis verərik. Sonundə nöqtəm. Deyim ki, yazı taxtasına indi sonra ayədir ki, ayə Rəbbimizin hansı nemətini təsdiq edirsiniz? Bunun harası nemətdir? Diqqətlə qulağ asın. Bu ayədə Allah ki bu qaydanı qoyub bilsin və bizləri də bu qaydaya əməl etməyə çağırır. Bunu biz öz aramızda yerə birinə bilər. Nemət bilən adam var, ona yaxşılıq eləsən Disan məna bu, heç bir şey istəmir bu. Qayıdım səni pis edir. Bunun xislətin adı aqrab xisləti. Tusbağa mənə sözün qarşısına çıxa bilərsən? Yazıb tusbağa. Məndir bunu sahilə çatanda hələ az qalıb çıxsın, aqrab onu sancır. Deyir, aqrab, belə olmadı. Axı sən mənə hörmətsizcilik etdin. Yaxşılıq istəmirdim. Bəs bu sancmağın nə idi? Aqrab deyir, bu mənim zatımdadır. Bunun zatı ancaq pisdir. Yaxşılığa Bu et yaxşılıq çəlmir, pisliyi eləyir. Bu Allahın bir nemətidir. Bu gün səndə və məndə varsa, buna sevinəy. Peyğəmbər onun əhl-i baytını vurub. Mömin sən özünü imtahan elə. Möminin əlaməti budur. Hədisdir. Yaxşı iş görəndə sevinər. Pis iş görəndə narahat olar. Mən nə bun elə. Amma yaxşı görəndə ona buna deməz, reklam eləməz. Sevinlər cilah, çox şükür mənə bu yaxşılıq eləməyi, əl tutmağı qismət elədin. Bismillahir-Rahmanir-Rahim. Hal cazao'l-ihsane illa'l-ihsan. İhsan eh, kəlməsi haqqında qısa məlumat verim sizə. Bizdə yemək verirlər. İmamlarımız üçün, ya kasıblara verirlər niyyət eləki savabını imamlara verir və müxtəlifdir. Ona da ehsan deyilir. Bu ehsan kəlməsi, ərəbcə kəlməsi bizim Azərbaycan dilində tərcim olunana nə? yaxşılıq. Gündə namazda da deyir sümə müminlər: "Rəbbənə atina fi-dunyā hasəna, hasəna ehsan." Kök eyni kökdür. Aydındır. Yaxşılıq, xeyir, bərəkət, düzgünlük. İndi bizdə yemək verəndə qarşı tərəfə yaxşılıq olunur deyə onun Taam yemə verməyinə adətən yeməyin üstündə qalınıb. Amma birinə geyim vermək, bu da yaxşılıqdır. Birinə pul vermək, bu da yaxşılıqdır. İndi mən sizə deyim, Peyğəmbər elə yaxşılığın növlərini sayır. Bir nəfərin əlində tutub qorun, yolu o tərəfə keçinmə. Yoxsa maşınlar hamısı düz keçir. Bir dənə yaxşı oğlan, yaxşı olan belə oğlanı deyirlər. Yaxşı oğlan o Bakıdan olan deyil. Maşını saxlayır, dişir, o qocanın əlindən tutur, keçirir. Peyğəmbər də bu yaxşılıqdır. Həmişə şey, yaxşılıq ehsan yemək deyil, aşpozmaş yemək deyil, cəmata vermək deyil. Qarınının əlavə bütün hər şey ki var, onun unvanı nədir? Yaxşılıqdır. Bu ayədə ümum bunu deyir. Həl cəzaul ehsan illəl ehsan, məgər yaxşılığın əvəzi yaxşılıqdan qeyr bir şeydir. Yəni hər şey. Allah təala ancaq demədi ki, mən sizə yemək verdim. Allah təala ki, mən beşdə sizə huri verəcəyəm, meyvə verəcəyəm. Yaxşı istirahət var və başqa-başqa bütün bunları hamısı nədir? Yaxşılıqdır. Sən də bu dünyada nə qədər yaxşılıq eləsən, o dünyada əvəzin çox görərsən. 2-ci qardaş, bizdən bu ayət bunu deyir. Allah necə deyir? Səmmən nə gələ belə olar. Hədislər ümumi çoxdur. Quran ayələri də bizə bunu deyir. Rəhmet, Rəhmun məsəl. Bağışda, bağışlanlasan, el tut, el tutsunlar sənə. Bu ayə ümumi qaydadır. Bunu özüdə bir ümmi deviz kimi götürən. Məgər yaxşılığın əvəzi yaxşılıqdan qeyr-i şeydir, mömin görək belə eləsən. Bu 2. 3. Bu yaxşılıqçı olunur. Burda Allah təala qeyd vurmayıb. Məgər müsəlmanın yaxşılığın əvəzi yaxşılıqdır, belə demiyib ki, ayə ümumüdür, qeyd vurmayıb. İmamlarımız bu ayənin təfsirində deyirlər ki, yaxşılıqdan məqsəd burda kafirə müsəlmana. Möminə qeyr-i möminə Qardaş, bir dən kafir sənə al tutdu. Nə deməlsən? O zaman çox təəssüflənlə bəziləri deyir, gedərik məsələn Rusiyaya, Moskvaya və bir ticarət edirlər, çörəkdə edirlər. Orda bir rus olaraq pənah verir. İndik qulluğundadır, xidmət edir. Rusdur da. Sonra bir dənə ona belə bizim dinləncə elə bir ona atır ki, sonra çıxıb gəlir, təəffürlü rusdur da. Yox. Fərq eləməs. Quran alimlər təfsil edirlər. Allah yaxşılığı qeyd vurmayıb. Millətindən, tayfasından aslı olmayaraq şafirdir, müsəlmandır, namazqılandır, namazqılandır. Sənə yaxşılıq elyib, vəzifən nədir? Yaxşılıq eləməkdir. Bu 2. 3. Burda yaxşılıq üçün Allah təala zaman-məkan qoymayıb. Məgər filan vaxtı yaxşılığın əvəzi filan vaxtı yaxşılıqdır. Əgər sənə yaxşılıq eliyibsə, ağır gündə, xoş gündə, çətin gündə, daraq gündə fərq eləməz. Sən də görəyə həmişə onun yaxşılığının əvəzini verəcəksən. Sonumuzun nöqtəmiz budur ki, Allah Taala bu ayəni qiyamətdən, behişdən danışanda dedi: "Müminlər, siz ümidvar olun. Yaxşı əməl sahibləri, yaxşılıq eləyənlər, ehsan eləyənlər ümidvar olun. Allah behişdən danışandan sonra səvadə verir. Yaxşılığın əvəzi yaxşılıqdan başqa bir şey deyil. Bilin, sən bu dünyada həqiqətən də imamlarımız dediyi kimi sənin üzlüstrəm şahadatı daha da oyadan gözlərini qaçırdan naməhrəm bir qadını görmüsənsə, gözləri yummusansa, İmam deyir, o göz yummağın əvəzi sənə veriləcək. İmam nə deyir? Gözün yumun kimi huri orada hazırdır. Sən yumduğun lənkaranda gözvə, bəhistdə huri hazırdır. Məanki biri hələ nəsiyadır, nə olsun billah, huri səni gözləyir. İmam deyir. Hər kəs bu dünyada gözün yumarsa, yaxşılığının əvəzin Allah yaxşılığı verir. Peyğəmbər Mehracdə olanda da gördü bir dəstə mələklər işləyirlər. Sürətdə dayanırlar. İşdilər o dayanır. Soruşdu sad nədir? Deyə o həmin mələkdir ki, falan insanın amllərini yazır, iş görür, tikir burda onun üçün, beişdə yaradır onun üçün, villa, ev və illə xər. O haçan yaxşı iş gördü, bunlar da başdılar onun üçün indən nağd eləməyə. O haçan orada dayandı, bəkardı, bunlar da bəkardı. Yaxşılığı Allah belə əvəzin verir və qiyamətin özünün də qiyamətin özünün də o dünyada bərpa olmağın bir səbəbi budur. Biz deyirük, o dünya var. Allaha inananlara deyir. Ya, materialist yox. Əvvəlcə Allahı isbat eləyən materialistə sonra o dünyanı. Amma o adam ki var, bəzərlər var, deyir, mənəcə Allahı qəbul edirəm. Bu qədər bizə kifayətdir. Allah qəbul elisən, sənin fikincə, sən bu dünyada nə səb yaxşılıq görmüsən? Bəli. Heç onun əvəzinə sənə vermidilər. Hətta yaxşılıq elədiklərin adamlar çoxsənə arxa çevirib. Allah Taala bir gün olmalıdır ki, öz ədalətindən, çünki Allah ədalətlidir, insaflıdır. Allah Taala öz ədalətindən sənin etdiyin yaxşılıqların cavabını udunyada versin. Bax bunun adı budur. Biz o dünyanın olmağına Allahı qəbul edənə bir neçə dəlil gətiririk. Bir də budur. O gün əgər Allah varsa, əgər Allahı ədalətli qəbul edirsənsə etiraf edə bilməsansan, mənə görə çox yaxşı iş görmüşəm, heç bir bu dünya mənə cavabın əvəzini verməyiblər. Haçan veriləcəyə yox? Deməli bir dünya olmalıdır ki, Allahın ədaləti onun iktizayidir, vacibdir ki, bir dünya olsun. Bu dünyada çəkdiklərimizin əvəzi o dünyada verişin. Axırıncı yenidə qardaş xətt qoyub aya təkir olunur. Rəbbimizin hansı nemətini inkar edirsiniz? Etiraf eləyək, cinlər bizdən qabaq elədi. Siz də bir yerdə deyin, biz də etiraf edirik. Allahın heç bir Rəbbimizin heç bir nemətini inkar etmirik və bu özü bir dediyin ki, nemətdir. İnsanda bu xüsusiyyət olarsa, Allah tərəfindən də bu bizə nemətdir. Allah ki, yaxşılığı yaxşılıqla verir, bu bizə bir nemətdir. Ar-Rahman surəsinin Bu ayəsiü var. Häl cazaaül ehsani illəl ehsan. Yaxşılığın nədir? Yaxşılığın əvəzi yaxşılıqdan başqa bir şeydir. Bu ayənin özü bizi dəvət elir. Yaxşılığın qabağında yaxşılıq. İndi bu ehsanın özüü var. Bu ehsan haqqında biraz məlumat vermək istəyirəm. Bu yaxşılığı biz kimə eləməliyik? Xatırlatdım, bir daha deyirəm. İmam Sadiq əleyhissəlamın özü buyurur ki Quranda bir ayə var ki, ümumidir tələbəsi soruşur: "Ağa can, hansı ayədir?" İmam buyurur: "Ər-Rəhman surasının Həlzəzaul Ehsan illəl Ehsan ayəsidir." "Yaxşılığın məğər əvəzin yaxşılıqdan başqa bir şeydirmi?" İmam Sadiqəsə deyir ki, "Bu ayə ümumidir." "Necə?" İmam buyurur ki, "İşlər kafir olsun, işlər mömin olsun. İşlər yaxşı insan olsun, işlər pis insan olsun. Bu ayə bizə Onu deyir ki, biz gələrək yaxşılığı necə eləyək? Sənə yaxşılıq olubsa, sən də yaxşılığı etməlisən. Sonra İmam buyurdu, sən onun yaxşılığında artırlaması ilə etməlisən. O sənə 50 vermişdisə, bazarırsansax, sən ona 50 yox, 100 verməlisən. Niyə? İmam gözəl bir nöqtəni xatırlatdırır. Baxın, möminlər. Əgər sən onun verdiyini vermisənsə, yenə də o səndən üstün kişidir. O səndən daha yaxşıdır. Niyə? Çünki birinci o başlamışdı yaxşılığa. Əgər birinci o başlamışdısa, səndən nə oldu üstün? 50 vermişdi, sən də 50-sini qaytardın. Amma birinci o vermişdi axı. Sən artıq versən, sənin də üstünlüyün burada daha da artır. Bu 1 nöqtə. İndi Quran-Kərim-in özündə Allah Taala ehsan haqqında, yaxşılıq haqqında çox ayələr göndərib. 1. Nəhl surəsi 90-cı aya. İnnalllaha ye'muru bil-adli vel-ihsan. Allah Taala əmr elidir ədalətli olmağa və yaxşılıq etməyə. Başqa bir yerdə Qəssas surəsində birbaşa peyğəmbərlərin özünə xitab edir, bizə də xitabıdır. Əhsin, kəmə əhsanəllahu ilək. Yaxşılıq et, nəzəki Allah da sənə yaxşılıq etmişdir. Bu bir qaydadır. Allahın rəhmətini qazanmaq istəsən 3-cü ayəyə baxın. Ər-Rəssələllahın zəyə. İnna rəhmətəllahi qəribum minal muhsinin. Allahın rəhməti kimlərə yaxındır? Ehsan edənlərə, muhsinlərə, yaxşı iş görənlərə. Bu da bizim bir mövzumuzdur. İndi axırıncı mövzum budur ki, bu yaxşılıq aya kime olunmalıdır? Mənə biri pislik eləyib, mən ona yaxşılıq eləyim. Adətən möməndən ayağı burda büdürüy. Vermirəm. Niyə vermirəm? Çünki o mənə vermədi. Qal tutmuram. Niyə? Çünki o mənə al tutmadı. Mömündə bu xüsusiyyət olmamalıdır. Peyğəmbərimizdən hadisdir, imamlarımızdan hadisdir. Buyururlar. Qiyamət günü bir dəstə insanların özünü gellər ki, durun, sorğu-sualsız gedin, bəhişə. Onlar kimlərdir? Hədislərdə biri budur. Soruşurlar, siz necə necə oldu, sorulsa-olunmadan getdiniz bəhişə? Sizi burada yubatmadılar, vaxtınızı tutmadılar. Onların cavabı bu olar. Biz, bizlə əlaqəni kəsən nə, əlaqə quran. O mənnə yamandı. Əl axirət söhbəti də ölkə, məviya deyil ki, mənənin qardaşımdır də. Dostluq elə. Din söhbəti ki, də ölkə, şəxsi münasibətlər də elədır. Bizlə əlaqəsin kəsənləm biz dostuq elyərdik. Biya al tutmayana biz al tutardıq. Sənə işin düşür, getmisən verməyib. İndi onun bu gün sənə işi düşüb, gəlib qapma. Sən vermədim, öyrəyirəm. Bu uşağın xasiyətidir. Kişi, mərd, yaxşılıq elyən, saxavətli insan, ehsan elyən belə xüsiyyətə gələ bilməsin. Ağzında sənə nə verəcəklər? İmam Sadiq əleyhissəlam buyurur: Cənnətə ilk daxil olanlar yaxşılıq edənlər olacaqlar. İstəsən cənnətə ilk gedəsən, kimdir olar? Yaxşılıq edənlər. İmam Sadiq buyurur. O dünyada istəsən başqasına kömək eləsən, sənin gələ burda ehsanın güclü olar. Gələ yığasan, başqasına ətdəsən, həyat yollaşır. Ata va, ana va. İmam Sadiq ağamız buyurur, alayhissalam, dünyada yaxşı əməl sahibləri axirətdə də yaxşı əməl əhli olarlar. Çünki axirətdə yaxşı işləri ağır gələr çox olar, özü vəziyyətdən çıxar, buna görə də onların bir hissəsini günah işlənlərə də bağışlayacaqdır. Tut əlini qardaşlara. Bu dünyada əl tutmaq istəmirdin. Bu dünyədə şərait yaradılar, sən başqasına əl tutarsan. Bəs mənə pisli eliyənlərə? Peyğəmbər buyurur, Allahun salam olsun ona və əhl-i beytinə. Aqlın zirvəsi dindarlıqdan sonra insanlarla dostluq və hər birə yaxşı və pis insana yaxşılıq etməkdir. Ağılların amma xüsusiyyəti budur ya. Kim ağlıdı budur. Peyğəmbər buyurdu ki, pisliyənə də yaxşılıq etməyidi. Yenə də peyğəmbər buyurur, yaxşılıq və ehsan et. İstər ona layiq olana, istərsə də ona layiq olmayan. Çünki yaxşılığa layiq olmayanə belə yaxşılıq etmiş olsan, sən yaxşılığın fəzilətini qazanmış olarsan. Hz. Əli dedi ki, ağa, o belədir axı. O pisliyə sən yaxşılıq eləsən, ağana buyurdu, bu pisliyindən qalmır, mən niyə öz yaxşılığımla qalın. Mən səbəbimi qazandım. Çəsəndə iradə lazımdır. Bəzi insan narahat olur. Bir nəfər İmam Hüseyn əslamın yanında buyurdu ki, yaxşılıq pis adama veriləndə zay olur. İmam Hüseyn ağa buyurdu ki, xeyr. Yaxşılıq yağış suyu kimidir. Pis torpağa, yaxşı torpağa getsə o bəhrəsini verir. Çox gözəl misaldır. Yaxşılığın qayda-qanunu nədir? 1. Minnət qoymamaq. Həzrət Ali buyurur, yaxşılıq etməyin meyarı ona görə minnət qoymamaqdır. 2. Yaxşılığı axıra qədər eləmək. Gətirirsən? Bizə bir məsəl var. Qoyunu soyub yarda dərsin qoymaq necə dillər. Quyruğunda saxlama. Peyğəmbər buyurur: "Yaxşılığı axıra qədər etmək, unud başlamaqdan daha yaxşıdır." Allahu əkbər. Dəhşət simnədir. Yaxşı. 3 nədir? Yaxşılığın özün gizlətmək. Çalışın gizlədin. Sən bildin, Allah bildi. Ağar qarı olsa, aşkar olsun. Allah onu səndən yaxşı aşkar edəcək, cəmat da biləcək ağdındır. Axırıncı mövzumuz. Yaxşılıq ancaq dedik yeməkdir, içməkdir, xeyr. Baxın, yaxşılığın növlərini peyğəmbər sayır. Bir nəfərin əlindən tutub yolu çətkətmək. Peyğəmbər buyurur: "Hər kim insanı çöldə əlindən tutub 40 addım yol apararsa, bütün yer üzü qızılla dolsa belə, onun bu işinin mükafatını bir iynənin ucu qədər verə bilməz." Peyğəmbər jurnalıdır. Onu yolda gözləyən təhlükədən uzaqlaşdırarsa, Qiyamət gündə bu iş yaxşılıqlar tərəzisində dünyadan 100 min qat ağırlıq gələcək. Yol tutub aparmaq. 2. Yolda olan tiçanı götürmək. Peyğəmbər buyurur: "Bir bəndə müsəlmanların yolundan bir tiçan budağını götürdüyünə görə cənnətə getdi." Allah iki çiçi iki vasitə qərar verdi ki, bə adam nə olsun? Tüksün peşdə. İmam Zeynul Əbidin Səcdə ilə filan mərkəbdə öz Mərcəbi nə getirdiyünsən? Ağam heyvanı saxladı. Düşdü, bir yəni, dan daşı götürüb qoydu qırağa. Əleyküms salam, salam. Daşı götürüb qoydu qırağa. Dedilər, ağa, Amos buyururdu hani bu hadislərdən ki, müsəlmanların yolundan götmək sədaqə üçündədir. Hətta yaxşılıq sədaqə. Sadaqə həmişə pul deyil. Görürsən, bizim yolumuzda bir dənə yəni, üzr istəyirəm, bir heyvanı maşınlar vurub it, pişi, günlərlə qalır, günlərlə qalır. Maşınlar biri sağından, biri solundan Bir vaxt de dedim ki, qardaşlardan biri mənə bu. Məsələn, gəs xaxlıya, yəni, bir dən şey. kağızdı bunu götürəb ölmüş pişi. Bəlkə də can verir, qoy rahat can versin. Bir xidmət də eləmiş olar. Deyən ayıbdir, pişi görəllər bizə nəy? Nə ayıbdır? Eyson, budur. 3-cü yaxşılıq nədir? Cəmaət üçün bir daldanacaq yer düzəltmək. Peyğəmbər buyurur: "Kimsə yol kənarında, yoldan keçənlər üçün daldanacaq düzəldərsə, istirahətgah" Allah qiyamət günündə onu üzü cənnət əhlindən nur saçsa, saça, saça, mirvardan olan əsl dəvəyə minmiş halda məhşər ayağına gətirər. Yolun kənarında bir dənə yer düzə, qo istirat edənlər istirat etəsin. Sön yanğın söndürmək, kömək eləmək bir bir əhsondur. Peyğəmbər buyurur, hər kimsə sərin və yanğının müsəlmanlara zərərinin qarşısını alarsa, cənnət ona vacib olar. Yanğın söndürəmlərin səhabı da var. Ehsan da bu. Son kurtaran. İmam Sadiq ağa dedi ki, yaxşılığın elə yen də adı nədir? Yaxşılıqdır. Yaxşılığa yaxşılıqdan başqa ad vermə olmaz. İmam Sadiq ağamız vurur, yaxşılığı öz adı kimi yaxşı gördün. Onun mükafatından başqa heç bir şey yaxşılıq etməkdən daha üstün deyil. Allah onu verir peyğəmbər və əhl-i beytinə, təvəllüdə bizləri yaxşılıq edənlərdən qərar.